Bismillahirrahmanirrahim. Allahümme salli ala Muhammedin ve ala Muhammedin ve accil ferecehum ve lan ahdâhum. Euzu billahi mineşşeytanirracim. Allahu rakim. Ve izâ semi'û mâ unzile ile'r-resûl terâ a'yunahum tefîzu mine'd-dem'i mimmâ arafû mine'l-haqq. قال رسول الله صلى الله عليه وآله وسلم كل عين باكية يوم القيامة إلا عين بكت على الحسين عليه السلام فإنها تكون ضاحكة مستبشرة. سلام عرض olur siz muhterem tamaşa edenler ve işitenlerin huzuruna ve eyyami şehadet ve musibeti Ağa Ebu Abdillah Hüseyin aleyhisselam ve ashab-ı zülvar ve ahl-i beytin sizin huzurunuza tesliyet ve teziyet arz edin. Bu bernamede yine bir hadis nakledirem. Peygamber-i Buzurgüvar İslam'dan İmam Hüseyin Aleyhisselam'ın azametinin ve onun barisinde. Peygamber buyurdu kullu eynin bakiyetun yevmel kıyamet. Kıyamet günü tamam gözler ağlayacaklar. İlla eynun bekat alel Hüseyin aleyhisselam. Meğer o gözü ki bu dünyada Hüseyin aleyhisselamın musibetlerine ağlaya ve inneha tekunu zahikaten mustabşire. O gözler kıyamet günü gülecekler ve işaret olarak verilecek. Şad-ı şadıvan olacaklar. Çün ayyami azadarlıktı, ağlamaktı İmam Hüseyin Aleyhisselam'ın ve sahibine. Bu hadis, bu münasibete, bu mehfilde ve bu merdamede arz olur. Bu hadisin mukaddimesine göre arz edirəm ki, insan çok dost tutur, Allah'a yakın olsun. Ve amallar ve ibadetler buna göredir ki insan Allah'a tekarrub tapsın, yakın olsun. Ve liza niyetlerimizde de deyiruk, kurbeten in Allah, namazı ki biz kıdırıq, orucu ki tuturuq, bu haccı ki yerini getiririk. Buna göredir ki biz Allah'a her ne kadar yakında kurb-i ilahiye yetişer. Tegarrub in Allah, Allah'a yakın olmak soğuklu yolları vardı. Veli bir mühim yollarından ki insan Allah'a yakın olur, o haleti bukadi, ağlamaktı Allah'ın azametinden ve Allah'ın korkuna göre. Bu kismette rivayetler ve hadis ve ayat-ı müteaddit vücudu vardı. Ki ağlamak özü bir no tegarrub-i ilallah ve gurbeti ilallah'dı. Ağlamak mehrifeti görsedir, şovu görsedir. İrtibatı insanı Allah'a görsedir. Dahi bu ağlamaklar bu ka-i şovudur, bu ka-i mehrifettir. Mehrifet için ağlar insan. Kur'an'da Allah-u Tebareke ve Teala peygambere buyurur ki ve izâ semi'û mâ unzile ile'r-resûl tera ahyunahum tefizu mine'd-dem'i mimmâ arafû mine'l-haqq. Ey bizim Resulümüz, o Mesihler ki geldiler senin huzuruna,
ve sen onlara Hazreti İsa Aleyhisselam'ın makamatından havezalendirdin. Onlar ağlarlar. O iki eşittiler İsa-i Mesih Aleyhisselam'ın barisinde Allah'tan ve Peygamber'den. Ve izâ semi'û mâ unzile iler-resûl terâ a'yunuhum tefîzu mined-dem. Ey bizim Resulümüz, göresen ki onların gözleri yaşlanır ve onların gözleri ağlar. Şov cihetinden, mahrifet cihetinden. Çünkü destanı müfesseldi, bu bernamede güncelişi yoktu. Ki onlar geldiler Hazreti Resul'un huzuruna. Bir de kessisin bir de alimân-ı mesihiyyettiler. Geldiler Hazreti İsa'nın barisinde peygamberden işitsinler. Peygamber Hazreti İsa Aleyhisselam'ın ibadetini beyan edildiği ayet Kur'an'ından onlar şovba geldiler ve ağladılar. Es bu ağlamak ve buka hem marifet cihetinden erzişi var ki insan bir marifeti var, şovu var. Emir el-Mü'minin Aleyhisselam'ın fesailin değiller. O şeyi ağlı, şovgudan ağlı, marifetten ağlı. O ağlamak, marifet ağlamak. Dahi ağlamak, xovf ağlamaktır. İnsan günahların yadına getirir, məsiyyətlərin yadına getirir. Onların barəsində gözünün yaşı tökülür. Ve lisan peygamber buyurdu kullu eynin bakiyetun yevmel kıyame illa selasetu ehyun. Kıyamet günü tamam gözler ağlayacak. Meğer üç göz ağlamayacak. Şad olacaklar. Eynun bekat min haşyetillah. Evvel o gözü ki Allah'ın haşyetinden, Allah'ın korkusundan ağlayan ki, ahire kabri var, kıyamet var, hesap var. Günahlarını nezere getire ağlayan. İmam Zeynülabidin Aleyhisselam diyor ki, ma li la ebki. Ve la edri ila ma yekulu basiri. Ara nefsi tukaduni ve eyyami tukadiruni. أبكي لخروج نفسي أبكي لظلمة قبري أبكي لزيغ لهدي أبكي لخروج نفسي يوم القيامة عريانا ذليلا ينظر مرة إلى هاهنا ومرة إلى هاهنا دعاء سحر ماه رمضان ده مر زمان ayının duasında vardı ki niye ağlamayayım ben kabrime koyacaklar kıyamet olacak hesaba yetişecek ve lisa bu hofun erzişi var buyurdu üç tane göz kıyamet günü ağlamayacak eynun bekat min haşyetillah ikimincisi eynun batat sahireten fi sabilillah. O göz ki gecelerin arasında Allah'ın ibadetine göre, gece namazına göre ayık kala, gözü açık kala, az vaxt olsa bir miktar insan yuxudan ayla təhəccüd edilir, ibadet edilir, o gözle kıyamet günü ağlamayacak. Ve eynan vuzzet ya gazet en maharimillah. Üçüncü gözü ki kıyamet günü ağlamayacak. O gözdür ki özün haramlardan huşide diye. Bakmaya namahremlere, haramlara bakmaya. Bu üç göz kıyamet günü ağlamayacak. Bir de hala çoklu rivayetler var. Ve hadisler var ki nişan verir insanın istila
Gəlbi gərək Allahın qabağında münkəsir ola. Bu cümlə mərufdir deyərlər. Allah buyurub, ənə ində qulubin münkəsirə. Mən Allah-u Tebarek ve Teala məhəllin o sınıq ürəklərdədir. Ürək kesindi, qəlb kesindi. Allah o ürəyə, o qəlbə təvəccüh elər. Bu cəhətdəndir ki, sən qahi bir qətrə göz yaşın ki, tökür, Allaha təvəccüh edir. Allah onun günahların bağışlayır. Hədisdə vardı ki, İmam-ı Sadıq Aleyhisselam bildi, İnnəl əbdə yəkunu beynəhu və beynəl cənnəti əksəru mimma səra iləl ərz. Qahi insan o qədər günah edibdir ki, behişt ondan çoxlu fasilə tutur, yerdən takıyacaq. Sonra yəbki min xəşyətillah. Sonda insan ki, bu qədər günahlar var, beşdən uzaq olubdur. Bir qətrə gözünün yaşı tökülür. Fəyəkunu beynəhu və beynəl cənnəti əqrəbu minəl cofnəti iləl müqlə. O qədər insan bu ağlamağın əsərində yaxın olur. Beşdə Allaha gözün yaxınlığı ta gözünün pərdəsi. Bu qədər insan bu ağlamaq yolu ilə, bu ta yolu ilə Allah-u Tebarek ve Teala'ya yaxın olur. Əmir-i Müminan Aleyhisselam buyurdu, xuşu'ul qəlbi və buqa'ul eyni yəni qəlbin xaşı olmağı gözün yaşığı bahis olur ki, insan Allah'a təqəddüb tapsın və mütəqəddübi ilallah olsun. Bir no ağlamaq da var, buka da vardır ki, o buka-i hüznidir. Ənduğidir. Allah'ın ki, müsibəti yoxdur. Allah müsibətə düşər olmaz. Allah'ın oğliyalarına, oğulların müsibətlərini ağlamaq böyük ibadətlərdən və vəsaili təqəddübdən hesab olur. Budur ki, bizlər bu məhərrəm ayı, bu məcalisdə iftiharımız var. İmam Hüseyin Aleyhisselamın yolunda gözlərimizin yaşı tökülür. Və bu bir dənə böyük vəsiləyi təqəddübdir Allah, Allaha. Ki o büzürgvarın məsahibinə ağlamaq və müqayiləmaq vəsiləyi təqəddübdir Allah, bəndə Allaha təqəddüb tapır. Çün Ağa İmam Hüseyin Aleyhisselam vücudi tamam aləmi vücuda bərəkətdir. İmam Hüseyin Aleyhisselam'ın bir böyük bərəkatı budur ki, insan onun müsibətlərini ağlaya və bu ağlamaq bais olur onun günahları, məhsiyyətləri bağışlanə. Və nizə İmam Hüseyin Aleyhisselam özü buyurardı, Ənə qətilul əbrə, La yəzkuruni mu'minun illa istəbər. İmam Hüseyin buyurdu ki, mən qətilul əbrə, əbrə gözün yaşına deyir. O gözün yaşı ki, tökülmür, gözün dövrəsində qərar tapır, ona əbrə deyir. Ziyarət-i əbbəyində siz oxusunuz ki, qətilul əbrət və əsirul qurbat. Bəzilər deyilər, ağlamağın nə faydası vardır? İnsan gələk İmam Hüseynin hədəflərinə təvəccüh edir. İmam Hüseynin hədəfləri mübarizəyi küfr ilə mübarizə edəməkdir, zülm ilə mübarizə edəməkdir. Vəli onlar hamısı İmam Hüseynin şəhadətinin asarıdır.
Ama bir büyük eser ki vardı ve bereketler ki vardı. Üçü biz o İmam Hüseyin'in musibetlerin nazarımıza getirir. Qəlbimiz münqəlib olsun, gözümüzün yaşı cari olsun. Bir de ana qatilül əbrəh. Mən göz yaşlarının ölümüsüyəm. Yəni mən bir mənası çox səri arz edeyim. Bu mənayədir ki, mən şəhid oluram. Ayin ki, mənim dostlarım, şiyələrim məni haqlasınlar və onlara Allah tebareke ve teala rahmetin şanı eylesin. Katilü'l-Ebre'nin meani, daha meanisi de vardı ki, bir manası budur ki, ben şehit olarım ve müminler benim musibetlerimi ablarlar. Hatta amiren müminin Ali aleyhisselam bazı zamanlarda İmam Hüseyin'in ki seslerdi, diğerdi ya katilü'l-Ebre. Ey ağlamaların, gözyaşların getili ve kuştesi. Arz edildi ki, ya amirəl-möminin qətilül əbrə, yani mənə buyurdu, bəli, mənim nuri didəm Hüseyin Aleyhisselam'ı şehit edənlər, müminler onu yad edənlər. La yəzkurni müminun illəstəhbər. Buyurdu müminler, məni ki yad edənlər istəmərək gözlərinin yaşları düşmək. Budur ki, Peyğəmbər-i Kiram-ı İslam da buyurdu, Fatimi Zəhra Salamullah Aleyha, Kullu eynin bakiyyətun yevməl qiyamə. Qiyamət günü tamam gözlər ağlayacaqlar, məgər o göz ki, İmam Hüseyin'in musibetlerini ağlayar, dua edir. Biz baxanda görürük, bu mesir o kadar azameti vardı ki, İmam Rıza Aleyhisselam buyurdu ki, İnne yevmel Hüseyin Aleyhisselam akraha cüfunena ve esfele dumuena ve azalla azizena bi arz kerbin ve belain avrasatna kerbe vel bela İlâ yevmil inqizâ ve alâ misli Hüseyin'e feliyebkil bâkûn. Fe innel bukâ alel Hüseyin'i tehuttu yehittu zunûbel izâm. İmam Rıza buyurdu, İmam Hüseyin'in günü, yani onun eza günü, onun musibetleri akrehe küfûnena. Bizim gözlerimizin perdesini yarılıyor. Biz o kadar ağlamarız ki gözlerimizin perdesi yarıldı. Ama İmam Rıza buyurur, inne yevmel Hüseyin'i akrehe cüfunena ve esfele dumuena gözlerimizin yaşın cari ve ezelle azizena ve erze kerbin ve bela o Hüseyin ashabi ki Kerbela toprağında onları o cür musibete vadar edildiler. Onların izzetiyle mübariz edildiler. Hadisin ahirinde buyurdu ve alâ mislil Hüseyin'i felyebkil bâkû. Gelen ki Hüseyin Aleyhisselam'ı ağlayanlar ağlayar. Fe innel bukâ aleyhi tehittu zunûbel izam. İmam Hüseyin'i ağlamak o büyük günahları töker. Necə ki yel gələn yarpaqları düşər. O cür İmam Hüseyin Aleyhisselamın əzadardığı onun musibətlərini ağlamaq günahları düşər və pak elər. İmam Rıza Aleyhisselam o hadis-i məruf ki, benvan hadis-i İbn-i Şəbib buyurdu ya İbn-i Şəbib, İn kuntə bakiyən bir şeyin, Fəbkir Hüseyin aleyhisselam. Eğer sen bir musibete ağlayırsan, Allah ile vermiş azizin dünyada girdi. Ya musibeti kabağa gelip, evvel Hüseyin aleyhisselama. Fe innehu zubha kema yuzbahul kemş. Hüseyin aleyhisselamın başını kestiler.
Zibh elədilər necə iki bir qoyunu, zibh elədilər başını kəsən. Bu cəhətə biz görürük bu musibət o qədər əzim idi ki, biz hər nə qədər ağlasoq yenə azdır. Oradakı İmam-ı Zaman aleyhisselam buyur, لَاَنْدُبَنَّ عَلَيْكَ سَبَاحًا وَمَسَاءً. Ya Cedda, ya Hüseyin, her sübh ve her şam sana azadardır kadar. Nütbelerim, ağlarım. Füzeyl deyir ki İmam-ı Sadık aleyhisselam bu hadisler məruf ve mütevar hadislerdir. Geçen geceler ve bernamelerde arz edilen bu hadisi ki ben nakledirem. Hem mahruf hadislerdi ki tamam ulema işi onları tasdik edipler, tavsiye edipler ve mühim kitaplarda yazılıp di Mevlid-i Vesul kitaplarda yazılıp bu cür der ki mesela biz diyor doğuran bu hadis vücuda gelipti. Bunlar min neçe yüz yıl bundan qabaq məsumlardan sadir edip el be el bizlere yetişipti, nakli ve nakli bizlere yetişipti. Aslında geri yoktu ki bu rivayetlerin bu arasında biz bahsediyor, terdid ediyor. Bunlar Kur'an kimin işıklı sözlerdi ki masumlardan sadir olur. İmam-ı Sadık Aleyhisselam Füzeyl'e buyurdu ya Füzeyl etecisûne ve tuhaddisûn. Siz meclislerde birbirinizin dövresinde eyleşirsiniz, bizim sözlerimizi diyorsunuz. Her şey de böyle. İmam-ı Sadık buyurdu enni uhibbu tilkel mecalis. Biz bu mecalisi dostuz. Fehyu emrena. Bizim emrimizi ihya et. Bir tane ihya umur ayinme bu mecalis azalardır. Ağlamak da gel insanın gözünün yaşı da gelmesi hatta özün ağlayan surette de gelal verirse kifayet eder. Men tebaka yani özün ağlayanlara okşada kifayet eder. Sonra buyurdu ya Füzeyl men zekere nahum zekir nahinde her kim ki bir ziyan edersen onun yanında bir ziyan olsun. Fekharaca min eynehi velo bi misli cenahi zuba o milçayın Anatunun endazası eğer onun gözünün yaşı gelse, gözünün yöresinde gelen tapsa, Gafarallah zunube, Allah onun günahlarını bağışlar. Ve lo kâne bi misli zebedil behr. Eğer ki bir endazeyi, kefi derya mucizi, deryaha ulan. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu.